dostluğu bacarmayan dostlara ait etmə. Tövsiyə edilən bəzi dostlara səndən ağıllıya ağıl örgətmə. Fikir ver etdiyin danışıqlara dosta kələk gəlib xəyanət etmə. Yanında olanı hər kəsə yayma. Ağızdan möhkəm ol, dilinə uyma. Bir sözün üstünə beşini qoyma. Yaxşılıq bilmirsən, yamanlıq etmə. Ağlına gələni fikirləş, yozma. Haqqı söyləsələr, qəbul et, qızma. Dostdan dosta deyib, dostluğu pozma. Yalandan sən canı, yananlıq etmə. Pisliklə tarixdə kim yadda qalıb? Yamanlıq edənlər hər an alçalıb. Kiminsə yoluna kölgələr salıb, dost daşına yolunu qaranlıq etmə. Yaşın orta yaşı ötüb keçibsə, qamətin əyilib qəddin itibsə, cavanlıq məqamın gəlib keçibsə, qoşulub gənclərə cavanlıq etmə. El oğlu güvənmə dosta yoldaşa, başın dost yolunda çox dəyib daşa. Uzaq ol pis dostdan, özün üçün yaşa. Nanəzib dostlarla sən dostluq etmə, sən dostluq etmə.